Elit insanların fərqli məkanı olan Bakı şəhərində fəaliyyət göstərən Kəmalə Nərmin Şahlı Sarayı artıq tez bir zamanda sevildi və seçildi. Toy, nişan, ad günlər, banketlərin kesilməsi üçün əsr bir məkandır. Qiymətlər isə çox münasibdir. Müasir və fərqli dizaynda hər bir kəsin zövqünü oxşayacaq. Ən son müasir işıq əvvətləri, personalın yüksək səviyyədə xidməti, profesional video çəkiliş, yüksək səviyyədə xidmət, keyfiyyətimiz xidmətimizdir. Bir sözlə, hər bir gözəlliyi real görmək istəyirsinizsə, onda buyurun birbaşa Kəmalə Nərmin Şahlı Sarayına.